Qorxu anadan gəlmə olur və təəssüflər olsun ki, sonradan bu qorxunun davamı olaraq valideynlər tərəfindən öyrədilir. Məsəl üçün, uşaq alova yaxınlaşarsa, dərhal valideyn tərəfindən bir xəbərdarlıq edilir ki, alova yaxınlaşma, çünki o sənə zərər verə bilər. Amma daha sonradan valideyn bunu daimi olaraq davam etdiyi üçün artıq bu sosial faktora çevrilə bilir. Bu günləri biz rahatlıqla deyə bilərik ki, qorxu həm bioloji, həm də ki, bir sosioloji olaraqdan uşağın formalaşmasında təsir edir. Bu günləri qorxunun rahatlıqla insanlarda var ola bilməsinin, xüsusilə də Azərbaycan mühitində var ola bilməsinin bir səbəbi var ki, həm bu tarixsel faktoru biz göstərə bilərik. Eyni zamanda da burada bizim adət-ənənələrimizin nə qədər təsirinin olduğunu rahatlıqla deyə bilərik. Qorxunu biz sadəcə ailədə, qohumlarımızın yanında, dostlarımızın yanında deyil, həm də məktəb mühitində hiss edə bilirik. Çox təəssüflər olsun ki, qorxu artıq bir mədəniyyətə çevrilibdir və bu mədəniyyətin parçası olmağa başlamışıq. Və heç də uzağa getməyək ki, bu günləri əksər siniflərdə yox, çox siniflərdə uşaqlar müəllimdən necə də qorxur. Ailədə atadan qorxurlar, küçədə polisdən qorxurlar. Mənim özüm belə uşaqlıqdan həmin o qorxu mədəniyyətinin bir parçası olduğum üçün bir küçədə bir polisə rast gəldiyimdə dərhal qorxu keçirirəm ki, görürsən nəsə baş veribdir mənimlə və yaxud da yaxınlığımda olan bir məkanla bağlı. Və əlbəttə ki, bunun hamısı bizim formalaşmış olduğumuz o mədəniyyətin göstəricisidir. Artıq mədəniyyətə çevrilmiş olan bir qorxu valideynlə övlad arasında, işçi ilə müdir arasında, müəllimlə direktor arasında və şagirdlə müəllim arasında mövcuddur. Və artıq burada münasibətlər demək olar ki, hədsiz dərəcədə sabit bir şəkildə gedir. Burada güclü və zəif tərəflər var. Güclülər həmişə haqlıdır, çünki o üst mövqedədir. Zəiflər isə öz çəkindikləri üçün, o qorxu mədəniyyətini artıq daxillərində, xarakterlərində yaşatdıqları üçün öz fikirlərini belə səsləndirməkdə çətinlik çəkirlər. Bu qorxu mədəniyyətini artıq özündə hiss edən şagird olsun, fərd olsun, öz qohumuna, öz yaxınlarına, öz müəlliminə belə inana bilmir. Çünki o mədəniyyət tamamilə insanda olan güvəni, inamı əksildir və ona böyük bir zərbə vurmuş olur. İki sosial mühit uşaq üçün önəmlidir. Birisi ailədəki olan mühit, ikincisi isə artıq onun ümidlə və sevinclə məktəbə daxil olmuş olduğu həmin mühit. Və məktəblər bu günləri uşaqların, şagirdlərin yetişdirilməsində iki yanaşmanı tətbiq edirlər. Və bir yanaşma odur ki, uşaqlar mövcud olduqları özlərində olan hansı ki, öyrənilmiş davranışları davam etdirir. Bəzən isə yeni davranışların qazanılmasında şagirdlərə kömək edə bilir. Mən özüm də bir müəllim olaraq bir təhsil müəssisəsində çalışıram və müşahidələrim əsasında rahatlıqla deyə bilərəm ki, məktəblərdə şagird və müəllim, şagird direktor arasında hədsiz dərəcədə bir gərgin bir mühit var. Mütləq müəllimi və yaxud da direktoru gördüyündə əsgər formatında durmalıdır şagird. Mütləq özü olduğu kimi göstərə bilməz, çünki o məktəbin içərisindədir. Və təəssüflər olsun ki, siniflər daxilində həmin o müəllimlər, direktorlar sanki bir ideyanı təşviq edirlər. Sən mənə aidsən və mənim dediklərim daha çox keçərli olacaqdır və mənim yanlışım yoxdur. Sən daima yanlış edə bilərsən, çünki sən məndən aşağı mövqedəsən. Və bu zaman həmin şagirddə potensialını və öz bacarıqlarını göstərmək üçün
heç bir cəhd olmayacaqdır. Çünki o düşünəcəkdir ki, onsuz da mən səhvlər üzərində formalaşmışam və məni direktor səhv görəcəkdir, məni müəllimim səhv görəcəkdir və nə baş verəcəkdir? Həmin şagird universitetə daxil olduğunda, rektorunu da gördüyündə və həmin şagird sabahları bir işçiyə çevriləcəkdir. Müdirini gördüyündə əsgər formatında olacaqdır və öz fikrini söyləməkdən çəkinəcəkdir. Düşünün ki, bizim ətrafımızda nə qədər bu cür düşünən şəxslər var və həmin qorxu kimi formalaşdırmış olacaqdır? İtaətkar fərd formalaşdıracaqdır. Və həmin itaətkar fərd, itaətkar şagird, itaətkar müəllim, itaətkar işçi. Bizim cəmiyyətimiz üçün həqiqətənmi itaətkar şəxs, vətəndaş lazımdır? Əlbəttə ki, xeyr. Çünki itaətkar üçün ölkənin rifahı, ölkənin gələcəyi, ölkədə mövcud olan çatışmazlıqların daha da yaxşı olması üçün cəhdlər demək olar ki, yox olacaqdır. O düşünəcəkdir ki, məndən üst mövqedə olan şəxs mənim yerimə qərar verəcəkdir. Və itaətkar vətəndaş üçün artıq ölkəsinin gələcəyi üçün, ölkəsinin müstəqilliyinin var ola bilməsi üçün çalışmaq adi bir hala çevriləcəkdir. Heç o buna cəhd etməyəcəkdir. Və biz rahatlıqla və asan müşahidələrimizin əsasında söyləyə bilərik ki, qorxu mədəniyyəti məhz təhsilin sayəsində şaxələnməkdədir və var olmaqdadır. Və həmin təhsilin sayəsində də biz qorxunu dəf eləyə bilərik. Daha real həyata əgər biz geri dönmüş olarıqsa, realdan bir nümunə göstərək. Mən öz təcrübəmdə əlbəttə artıq müəyyən bir təcrübəyə sahib bir müəllim kimi 3-5 il arasında, belə dəqiq desək, 5 il kimi bir təcrübəsi olan bir şəxs kimi ilk vaxtlarda mənim də əlbəttə ki, qorxu mədəniyyətindən gəlmiş bir şəxs olduğum üçün mütləq bir şəkildə bir sərtlik göstərirdim ki, sinifdə hakim olan mənəm. Amma sonradan gördüm ki, nizam-intizamı mən qorxu ilə heç bir şəkildə tənzimləyə bilmərəm. Həmin qorxunun nizam-intizamı təsiri sonradan müvəqqəti disiplin olduğunu mən aşkarlamış oldum. Həmin o müvəqqəti disiplin müəyyən bir müddətdən sonra artıq azalmış olur. Şagird heç müəllimə də bir o qədər hörmət göstərə bilmir. Və mən özümdə dəyişikliyə başladım ki, burada dayanmalısan. Sən mütləq bir şəkildə şagirdlərinlə əgər münasibətlərini gözəl etmək istəyirsənsə və sinifdə nizam-intizamın sadəcə əlində xəttkeş, sadəcə sənin xüsusi bir təhdid edici sözlərdən istifadə etməyinlə mümkün olası bir şey deyil. Və sən şagird və müəllim arasındakı körpünü yıxacaqsan, onu bərpa etmək isə çox çətindir. Bunu sadəcə Suqra müəllimə öz nümunəsində bildirir. Amma mən çox təəssüflənirəm ki, bu günləri bir çox təhsil müəssisələrində şagirdlərə qarşı şəhər, kənd fərq etməz, ayrıca bir qorxu göstərilir və təhdid var, bir baskı var və düşünürlər ki, həmin qorxunun, təhdidin sayəsində mənim şagirdim çox yaxşı şəkildə keyfiyyətli bir şagirdi olacaqdır, onun çox yaxşı nəticələri olacaqdır. Gəlin bir özümüz kənara çəkilək və düşünək ki, bəs bunun fəsadları nələrdir? Bu hansı fəsadları bir şagirdə, bir işçiyə ortaya çıxardacaqdır? Çünki bu günləri sadəcə şagirdlər deyil, zamanıyla şagird olmuş müəllim də və yaxud da direktor da və yaxud da digər peşə sahibləri də həmin mədəniyyətdən faydalanıblar, dırnaq arasında deyə bilərik də, və faydalanaraqdan həmin o fəsadları bugün ailədə və yaxud da iş yerində göstərmiş olurlar. Birinci fəsad stressdir. Və araşdırmalar göstərir ki, hansı ki bu Vyetnamda 2020-ci ildə çap edilmiş bir elmi araşdırma var ki, stressin sayəsində şagirdlər aqressiyaya və şiddətə meyilli olurlar. Və bu stress məhz məktəbdən qaynaqlanan bir haldır. Stressə artıq alüdə olmuş, stressi öz daxilində
öz hərəkətlərində, davranışlarında göstərə bilən nə qədər fərd var bizim ətrafımızda və bütün bunların qayəsi və bütün bunların gəlmə nöqtəsi həmin təhsil sayəsində olan qorxudur. Və o fəsadlar gələcəkdə həmin şəxsin ailə idarəçisi olduğunda, həmin şəxs iş yerində bir müdir olduğunda nə qədər öz işçilərinə, öz ailə üzvlərinə sadəcə təhdidlə, qorxuyla, məhz xüsusi cəzalarla onun necə deyək, idarə edə biləcəyini düşünür. Amma digər bir fəsad isə tükənmişlikdir. Həmin tükənmişlikdir ki, o daima ruh düşkünlüyü yaşayır, daima stabil həyatın davam edəcəyini düşünür, hər şeydən şikayətlənir və bu şikayətlər onun neqativ insan olaraq ortaya çıxardır. Və hər şeydən şikayətlənən insan ətrafında bir gözəl, müsbət bir hadisələrin, məqamların olduğunu düşünüb də müsbət bir yanaşa bilərmi? Xeyr, əlbəttə. O həmişə düşünəcəkdir ki, mənim ətrafımda hər şey neqativdir, mənim ətrafımda hər şey çox bərbaddır və mən özümdə çox bədbəxtəm. Və bu bədbəxtlik həmin o insanın nə qədər xoşbəxt insan olmadığını ortaya çıxardacaqdır. Xoşbəxt fərd olmayacaqdır, xoşbəxt insan olmayacaqdır, xoşbəxt şagird, xoşbəxt müəllim olmayacaqdır. Ancaq şikayətlərlə dolu bir insanı biz yetişdirmiş olacağıq. Heç də biz bütün yükü mədəniyyətin üzərinə atmayaq. Mədəniyyətin özü də bizə ata-babalarımızdan gəlir. Çünki bir söz var, deyir ki, doğrunu söyləyəni 9 kənddən qovarlar. Demək, atalar sözlərinə belə həmin o qorxu mədəniyyəti nə qədər təsir edibdir. Bu uşağın yanında bunu söyləyən valideyn elə özü də doğrunu söyləməkdən çəkinir bugün cəmiyyətdə və bu günləri o öz fikrini səsləndirməkdən çəkinir. Məktəb mühitinin fərqli şəkildə biz niyə də uşaqlarımıza təbliğ edə bilməyək? Niyə bu günləri birinci sinifə gedən şagirdlər daha çox məktəblərdə qorxu ilə gedirlər, ağlayırlar ilk gündən etibarən? Çünki sanki düşünürlər ki, dərs yükü çox olacaqdır. Mən yaxşı qiymət almasam, mənim valideynlərim məni cəzalandıracaqdır. Mən yaxşı qiymət almasam, anam məni mütləq başqası ilə müqayisə edəcəkdir. Həmin müqayisə zamanında mən başqalarından geri qalmış olacağam. Biz əgər onu fərqli şəkildə məktəb mühitlərimizi dövlət, özəl fərq etmədən hər bir mühitdə, hər bir müəssisədə daha doğrusu biz bunu formalaşdırmış olsaq ki, bunun əksi də var və gözəl bir məktəb mühiti tükənmişliyin qarşısını ala biləcəkdir. Dözümlü, psixoloji cəhətdən dözümlü insanlarımızın yetişdirilməsinə təsir göstərə biləcəkdir və təhsilin nə qədər qorxu mədəniyyətini varisçisi olduğu çox rahatlıqla söylənilə bilər. Məktəb tükənmişliyi sadəcə məsəl üçün şagirddə necə müşahidə edilə bilər? O qiymətlərin aşağı olması məsələsi var burada. Dərs yükünün təzyiqi var. İmtahanlarda uğurlu olub olmamasının təzyiqi var. Bəs müəllimlərdə bu məktəb tükənmişliyi necə olur? Həmin müəllim daima gəlim dərsimi keçim, evə gedim və yaxud da əlavə öz ailəmlə zaman keçirim və onun üçün maraqlı deyil ki, mən şagirdlərimin inkişafı üçün daha başqa nələr eləyə bilərəm. Çünki qorxur fikrini səsləndirməkdən. Fikrini səsləndirdiyində üst pozisiyada olan insan dərhal onun fikrini dayandıracaqdır. Ehtiyac yoxdur sənin fikrinə, dərsini keç, sakitcə çıx get deyəcəkdir. Çünki o idarəçinin özü də elə bir mühitdə böyüyübdür, elə bir mühitdə çalışır ki, ondan daima üst mövqedə olan insan doğrunu söyləyəcəkdir. Əlavə bir məşğuliyyətlərə, əlavə yaradıcılığa ehtiyac yoxdur. Gəldik dəyərlərə. Dəyərlərin özü ailədə başlayır və getdikcə də bu bir mədəniyyətə çevrilmiş olur. Bəs dəyərlərin içərisində nələr daxildir? Hörmət, sevgi, birlik və bir anlıq düşünün ki, biz məktəb mühitində, təhsil sahəsində, təhsil idarə etməsində biz bu dəyərləri qorunub saxlanması üçün təhsil proqramımıza xüsusi əlavə dərslər əlavə edirik.
Daha sonra biz müxtəlif fəaliyyətlər həyata keçiririk ki, həmin dəyərləri aşılayaq, təbliğ edək. Və həmin şagirdlərimiz bizim hansı ki qorxu mədəniyyətini yaşamış uşaqlar, əmin olun ki, o dəyərləri rahatlıqla qəbul edəcəklər. Sadəcə onlar üçün inam hiss etdirmək lazımdır ki, mən sənə güvənirəm və səndə bu mütləq dəyişiklik baş verəcəkdir. Sənin sinifdə qorxmalı olduğun insan mən deyiləm. Sənin ailədə qorxmalı olduğun insan ata, ana deyil. Sən sadəcə küçədə qorxduğun insan polis olmamalıdır. Sən hər kəsə güvənə bilərsən, inana bilərsən. Sadəcə olaraq özünü tanı, öz dəyərlərini bil və onu yaşatmaq üçün cəhd et. Sinifdə bir müəllimin, məktəbdə bir idarəçinin mütləq bir şəkildə dəyərləri artıq qəbul etdikdən sonra müsbət bir şeylər etməsi mümkündür. Həmin güclü və zəif tərəflər olmadığında, hər kəsə bərabər gözlə baxdığında rahat bir şəkildə sinif idarə etməsi də mümkün olacaqdır. Rahat bir şəkildə məktəb idarə etməsi də mümkün olacaqdır. Və çünki sənin qarşında olan şəxslər dəyərləri anlayırlar və onlar başa düşürlər ki, bu dəyərlər mövcuddur. Mənim qorxacağım heç kəs yoxdur. Mən sadəcə məsuliyyətli olmalıyam, dərsimə zamanında gəlməliyəm, nizamım, intizamım yerində olmalıdır və bir müəllim olaraq mənim sinifdə dəyərləri aşılaya bilməyim necə olur? Mən şagirdi hiss etdirirəm. Hansısa bir məqam olur. Məsəl üçün, müəllim, olar mən çölə çıxım? Mən inanıram ki, o çölə çıxdığında əlavə pis bir şeylər etməyəcəkdir. Əlbəttə, o müəyyən ehtiyaclarını ödəmək üçün çölə çıxır və mən ona rahatlıqla bildirirəm. Belə bir ehtiyaclarınız olduğunda heç ehtiyac yoxdur mənə deməyinizə ki, sözümü kəsmək və yaxud da dərsin o gedişatını kəsməyə ehtiyac yoxdur. Rahat bir şəkildə get və geri qayıt ginan. Əgər o hiss etsə ki, onun söz söyləməsi mütləq müəllimdən asılıdır, o sevgi mühitində dəyərlərin hakim olduğu bir sinifdə zədələnmiş hiss edəcəkdir ki, mütləq mən kimlərdənsə icazə almalıyam. Bu günləri sinifdə mənim ilk olaraq hiss etdirdiyim bir şey, mənim üçün hər kəs eynidir və mənim sizdən gözləntim sadəcə mənim sizə ötürmüş olduğum sevgini, hörməti qorxu ilə, özünüzdə qorxu hiss edərək deyil, özünüzdə bir necə deyək, müsbət bir aura ilə, müsbət hisslərlə geri qaytara bilərsiniz. Çünki dəyərlər hakim olduğunda uşaq əzbərçiyə çevrilmir, uşaq tənqidi yanaşa bilir, uşaq sorğulaya bilir. Niyə bu hadisə baş vermişdir? Amma əzbərçi olduğunda qorxur ki, mən bu gün 4 alsam, atam məni mütləq danlayacaqdır. Həmin zaman uşaq rahatlıqla öz fikrini söyləyir, hətta hadisənin niyə baş verib vermədiyini, bu müqaviləni, indi mən tarix müəllimi olaraq nümunələrlə söyləyəcəm, bu müqavilə bağlanmazdısa, nə baş verərdi deyə özünü sorğulayır, oxuduğunu sorğulayır və sabahları o uşaq ətrafında baş verən hadisələrə mütləq tənqidi yanaşacaqdır. Və həmin şagird, biz belə deyə bilərik ki, qorxu mədəniyyətində formalaşan vətəndaşın sahibi dövlətdirsə, amma dəyərlər mədəniyyəti çərçivəsində formalaşan vətəndaş özü dövlətin sahibi olacaqdır. Və iki mədəniyyət arasında olan fərqliliyi hiss edən insan daha çox cəmiyyətinə, dövlətinə, çatışmazlıqların aradan qaldırılması üçün cəhd edəcəkdir. Nəinki itaətkar bir şəxs olaraq hər şeydən şikayətlənəcək, negativ bir insana çevriləcəkdir və beləcə özünü bədbəxt bir vətəndaş olaraq hiss etmiş olacaqdır. Biz çox rahatlıqla zaman alsa da, amma qorxunu və bu mədəniyyətə çevrilmiş olan qorxunu aradan qaldıra bilərik. Yetər ki, biz buna cəhd edək. Mütləq və mütləq şəkildə müəllimlərimizə, xüsusilə də idarə etmədə təmsil olunan şəxslərə deyilməlidir. Təlimlər vasitəsilə, seminarlar vasitəsilə işçilərinizi, müəllimlərinizi baskı altında saxlamayın. Təhdidlər edərəkdən sonra həmin müəllim, həmin işçi sinifdə onu tətbiq edəcəkdir. Bizim cəmiyyətə, bizim ölkəmizə daima
tənqidi yanaşaraqdan müsbətləri görüb də çatışmazlıqların aradan qaldırılması üçün çalışan vətəndaşlar lazımdır və biz bunu təhsilin sayəsində yetişdirə bilərik. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.